Kanabat kendi Azerbaycan Respublikasının Xocalı rayonunun Kanabat kənd inzibati ərazi dairəsindədir. Kanabat kəndi Xocalı rayonunda rayon mərkəzindən 11 kilometr şimalda dağətəyi ərazidə yerləşir. Kənd təsərrüfatı əhalinin əsas məşğuliyyəti sayılırdı. Kənddə orta məktəb, mədəniyyət evi, kitabxana, tibb məntəqəsi vardı. Böyük Vətən müharibəsində həlak olanların şərəfinə kənddə abidə ucaldılmışdı. Xanabat kəndi Həsən xanın kəndi olub. Ermənilər onları ailəliklə öldürüb mülklərinə sahib olublar. Bu yaşayış məntəqəsinin ərazisi vaxtı ilə Qarabağ xanlarına məxsus olduğuna görə belə adlandırılmışdır. Toponim xan və abad sözlərindən ibarətdir. Xanabat toponimi xanın saldığı kənd, xanın abadlaşdırdığı yaşayış məntəqəsi mənasındadır. Yevlax rayonunda da Xanabat adlı kənd vardır. 19-cu əsrin əvvəllərində Azərbaycan torpaqlarını bölüşdürən Bədnam 1813-cü il Gülüstan, 1828-ci il Türkmənçay müqavilələrindən və 1828-1832-ci illərdə Rus-Türk müharibələrindən sonra Ruslar tərəfindən Azərbaycana onun dilbər güşələrindən biri olan Qarabağa köçürülən on minlərlə erməni ailəsinin böyük bir qismi Xocalıda yerləşdirilmişdir. Onlar Xocalı bəylərinin bərəkətli torpaqlarında, o cümlədən Xanabat kəndində məskunlaşdırılmışdır. Xanabat kəndi qədim yaşayış məskənlərindən biri kimi tanınır. 1990-cı ildə kənddə kooperativ zavodun tikintisi zamanı inşaatçılar tərəfindən qədim qəbir aşkar edilib. Həmin qəbirə baxış keçirilərkən insan cəsədindən əlavə qədim döyüş və məişət əşyaları aşkarlanıb. Müvafiq təhlillərdən sonra bu əşyaların eramızdan əvvəl 12-11-ci əsrlərə aid olduğu müəyyən edilib. 1980-ci illərdə kənd ərazisində süni sutlar qurulub. 2010-cu ildə qondarma rejim tərəfindən kənd ərazisində futbol meydançasının açılışı həyata keçirilib. 1992-ci ildən 2020-ci ilə kimi Ermənistan silahlı qüvvələrinin işğalı altında olub. Ermənilər tərəfindən Xınapat adlandırılmışdı. 2-ci Qarabağ müharibəsinin nəticələrinə əsasən imzalanmış 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanata uyğun olaraq Xanabat kəndi Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olmuş, 19 sentyabr 2023-cü ildə aparılan lokal xarakterli antiterror əməliyyatları nəticəsində Azərbaycan Respublikası silahlı qüvvələrinin nəzarətinə qaytarılmışdır.